Salam, Diaspor TV'de haberleri izleyesiniz. Dünyanın birçok ülkelerinde Zəfər günü ve Bayrak günü münasibetiyle müxtelif tedbirler geçirilib. New York'un meşhur Times meydanında Azerbaycan'la bağlı billboard nümayiş etdirilib. Aksiya 8 noyabr Zəfər gününe ve 9 noyabr Dövlət Bayrağı gününe həsr olunub. Məlumatlandırma aksiyasında meydandaki binalardan biri üzerinde Azerbaycan bayrağı renginde 8 November Karabağ is Azerbaycan, Zəfər hashtag'i ile yazılmış billboard 1 saat ərzində nümayiş etdirilib. Məlumatlandırma aksiyası bütün həftə boyu devam edəcək. Aksiya 300 mindən çox izləyicisi olan New York Times Square Facebook səhifəsində canlı yayımlanıb. Azərbaycanın Zəfər günü Polşanın paytaxtı Varşavada qeyd edilib. Tədbirdə şəhid qızı Nigar Cəfərovanın çıxışı alqışlarla qarşılanıb. 44 günlük vətən müharibəsi zamanı şəhid olmuş xüsusi təyinatlı qüvvələrin polkovnik leytinantı şəhid Ramiz Cəfərovun qızı Nigar Cəfərovanı səhnəyə dəvət etmək istərdim. Mənim atam və eyni zamanda Qarabağ döyüşlərində iştirak etmiş bütün şəhidlər əli boş getmədilər bu dünyadan. Onlar ən yüksək məqam olacaq şərəfli adla getdilər bu dünyadan. Onlar ölümün üzünə düz baxdılar ki, biz yaşayaq. Onlar canlarını fəda etdilər ki, biz anlığa çıx gəzək. Onlar ömürlərinin ən gözəl çağlarını, torpağı, vətəni qorumaq üçün özlərini qurban verdilər. O xalq sevinsin ki, onun tarixində belə bir zəfər var. O millət sevinsin ki, onun sayısı hesabsız qəhrəmanları var. Və bir daha, mən fəxr edirəm ki, mən belə bir şəxsiyyətin qızıyam və mənim həyatımda ən böyük mükafatım Ramiz Cəfərovun qızı olmaqdır. Nigar Cəfərova eləcə də digər çıxış edənlər də bu mühtəşəm bayram münasibəti ilə Ali Başkomandan İlham Əliyevi, şanlı ordumuzu, xalqımızı, dünya Azərbaycanlılarını və Türk dünyasını təbrik ediblər. Fərhad Qarayusiflinin rəhbərlik etdiyi orkestrin ifasında Azərbaycanın klasik bəstəkarlarının əsərləri səsləndirilib. Böyük Britaniyanın paytaxtı London şəhərində 6 bina 8 noyabr Zəfər günü münasibəti ilə Azərbaycanın bayrağı və xarı bülbülün rəngləri ilə işıqlandırılıb. Zəfər günü Macarıstanın paytaxtı Budapeştdə də qeyd olunub. Budapeştdəki Azərbaycan evinin təşkilatçılığı və Azərbaycan diasporuna dəstək fondunun dəstəyi ilə keçirilən tədbirdə Macarıstanda yaşayan soydaşlarımız, Azərbaycanın Macarıstandakı səfirliyinin əməkdaşları, yerli QHT və media nümayəndələri, Macarıstanda fəaliyyət göstərən beynəlxalq təşkilatların təmsilçiləri iştirak ediblər. Bədii hissədə Günel Ələkbərova pianoda, Elnur Namazov isə gitarada bir-birindən fərqli əsərlər ifa ediblər. Daha sonra sahildə dayanan gəmi Dunay çayı boyu hərəkət etməyə başlayıb və qonaqlar üçün xüsusi hazırlanmış ziyafət təqdim edilib. Tədbir zamanı Budapeştdəki Azərbaycan evinin təşkilatçılığı ilə vətən müharibəsində şəhid və qazi olmuş həmvətənlərimizin ailə üzvlərinə dəstək olmaq məqsədi ilə Yaşat fonduna iyanələr də toplanıb. Bugünlük bu qədər. Diaspor TV-də xəbərləri izlədiniz.